vaxtınız xeyir olsun. İTV Xəbərin saat 12-yə olan buraxılışını təqdim edirik. Studiyada Aydan Şıxəliyevadır. Əvvəlcə anonslara nəzər salaq. Bugün gömrük işçiləri peşə bayramlarını qeyd edirlər. İtaliyada prezident seçkilərinin qalibi bəlli oldu. Dünyada koronavirus məhdudiyyətlərinə qarşı etirazlar səngimir. Müşahidə olunan ixtişaşlar polisi sərt reaksiya verməyə məcbur etdi. Sumqayıtda istifadə edilmiş geyimlər üçün qutular qoyuldu. Bəs burada toplanan geyim əşyaları hara gedir? Bugün müstəqil Azərbaycanın gömrük orqanlarının yaradılmasının 30-cu il dönümü tamam olur. Azərbaycan işğaldan azad olunan torpaqlarında ötən ilin ikinci yarısından sonra 2 tondan çox narkotik vasitə aşkarlanıb. Bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev, Dövlət Gömrük Xidmətinin yaranmasının 30 illiyi və gömrük əməkdaşlarının peşə bayramı münasibəti ilə keçirilən tədbirdə bildirib. Komitə sədri tədbirdə qonaq qismində iştirak edən Ümumdünya Gömrük Təşkilatının baş katibi Kunio Mikuriyaya Azərbaycan Prezidenti İlham Əliyevin təltif etdiyi dostluq ordenini təqdim edib. Eyni zamanda fəaliyyətində fərqlənən Dövlət Gömrük Komitəsinin bir sıra əməkdaşları medallarla təltif olunublar. Rusiya-Ukrayna sərhədində gərginlik azalmır. Bəs bu gərginliyin iqtisadi nəticələri necə ola bilər? Gərginlik fonunda Rusiya Avropaya qaz və neft tədarükünü dayandıra bilərmi? Son zamanlar Rusiyanın Avropaya neft və qaz tədarükünün dayandırılması məsələsi gündəmə çevrilib. Düşünürəm ki, bu mümkün deyil. Avropa Rusiyaya neft və qaz tədarükünə, Rusiya isə məhz bu enerji resurslarının satışına arxalanır. Ona görə də hesab edirəm ki, neft və qaz tədarükünün dayandırılması həm Rusiya, həm də Avropaya mənfi təsir göstərəcək. Hazırda ətrafında soyuq müharibə yaşanan Rusiya-Ukrayna sərhədi yaxın zamanda dünyanın qaynar nöqtələrindən birinə çevrilə bilər. İqtisadçı ekspert Eldəniz Əmirovun fikrincə bu, neft qiymətlərindəki qeyri-sabitliyin əsas səbəblərindəndir. Hətta gərginlik davam edərsə, qiymətlərin 100 dolları ötəcəyi proqnozlaşdırılır. Rusiya-Ukrayna arasında olan münasibətləri, Qərbin, o cümlədən Amerikanın buna baskısı, Rusiyanın Avropaya neft hasilatını 14% həcmində, neft ixracını 14% həcmində azaltması, qazla bağlı da müəyyən təhdidlərin olması, nəticə itibarilə neft qiymətlərinin 100 dollara qədər yüksəlmə ehtimalını artırmışdır. Hazırda bu 100 dollar həddinə çatmasa da düşünürəm ki, proseslər belə gedəcək təqdirdə, Rusiyanın bu gərginliyi saxlayacağı təqdirdə neft qiymətləri 100 dollara psixoloji həddi çəkmə ehtimalı vardır. Bunun əksinə, Türkiyə Enerji Strategiyaları və Siyasəti Araşdırma Mərkəzinin rəhbəri Oğuzhan Akyener sözü gedən gərginliyin qiymətlərə çox az təsir etdiyini deyir. Şu an için daha reel süreci etkileyen faktörler karşımızda. Yani en önemlisi bunların başında OPEC'in istenilen arz fazlası oluşturmayla alakalı, yeterli kapasitesinin oluşmadığıyla alakalı ifadeler ve söylemler daha ağır basıyor. Hepimizin bildiği gibi pandemi döneminde düşen petrol fiyatları sebebiyle birçok petrol üreticisi ülke ve petrol ihraç eden ülke, OPEC Plus ülkeleri özellikle bu şekilde ifade edebiliriz, ciddi anlamda yatırım yapamama durumuyla karşı karşıya kalmıştı. Öte taraftan yine Amerika ve Çin piyasalarında açıklanan stok verilerindeki düşüşler de aynı zamanda petrol fiyatlarını yukarı yönlü etkiliyor. Baş verənlər fonunda Azərbaycanın Birləşmiş Krallıqdakı səfiri Elin Süleymanov Bloomberg-ə maraqlı açıqlamalar verib. Səfir bildirib ki, Azərbaycan Avropaya daha çox qaz nəql etməyə hazırdır. Amma yenə də regionun əsas qaz təchizatçısı olan Rusiyanı əvəz edə bilməz. Məsələn, Türkiyədə gördüyümüz kimi hansısa kəskin ehtiyac duyulsa, biz müəyyən əlavə qaz həcmini tədarük edə bilərik deyə səfir qeyd edib. Onun sözlərinə görə Azərbaycan cənub qaz dəhlizini genişləndirə, həmçinin Xəzər dənizində yerləşən dostluq yatağından Türkmən İstan qazını da nəql edə bilər. Lakin bunun üçün uzun müddətli müqavilələr imzalanmalıdır. İTV Xəbərə baxırsınız. Koronavirusa yoluxma halları artdıqca COVID-19-a qarşı məhdudiyyətlər genişlənir. Bu isə insanların etirazı ilə nəticələnir. Məhdudlaşdırıcı tədbirlərə etiraz edən sakinlər küçələrə çıxaraq aksiya keçirirlər.
Paris küçələri yenə qarışıb. Məhdudiyyətlər və vaksin keçidinə etiraz olaraq başlayan aksiya az keçməmiş ixtişaşa çevrilib. Polisin nümayişçiləri saxlamaq cəhdi uğursuz olub. Belə olan halda gözyaşarıcı qazdan istifadə edilib. Aksiyada minlərlə insan iştirak edib. Oxşar aksiya Almaniyada da keçirilib. Burada da pandemiya məhdudiyyətlərinin əleyhdarları küçələrə çıxıb. Frankfurtda təşkil olunan aksiyada biz insanıq şuarı səsləndirilib. Ölkələr fərqli olsa da etirazlar eynidir. Kanadada minlərlə insan koronavirus məhdudiyyətləri əleyhinə yürüş keçirib. Aksiyacılara yük maşınlarının sürücüləri də qoşulub. Aksiya ixtişarsız başa çatıb. Dünən axşam saatlarında İtaliyada prezident seçkisinə səs vermənin 8-ci turu keçirilib. Nəticədə Sergio Mattarella qalib gəlib. O, tələb olunan 505 səs barjını keçib. Məlumata görə Sergio Mattarella ikinci dəfə prezident seçilən şəxs olub. Qeyd edək ki, o, 2015-ci ildə keçirilən seçkilərdə İtaliyanın 12-ci prezidenti seçilib, səlahiyyət müddəti isə bu il fevralın 3-ündə başa çatıb. Onu da deyək ki, bu ilki prezident seçkiləri Respublika tarixində 5-ci ən uzun seçki olub. Şimali Koreya Şərq dənizi istiqamətində naməlum mərmi atıb. Hərbi ekspertlərin fikrincə bu ballistik raketdir. Məlumata görə raket Yaponiyanın müstəsna iqtisadi zonasından kənara düşüb. Bununla əlaqədar Cənubi Koreya prezidenti Moon Jae-in Milli Təhlükəsizlik Şurasının iclasını çağırıb. Öz növbəsində Yaponiyanın baş naziri də ölkənin Milli Təhlükəsizlik Şurasını toplayıb. Qeyd edək ki, bu cari ilin əvvəlindən Şimali Koreya tərəfindən sınaqdan keçirilən sayca 7-ci raketdir. Amerika Birləşmiş Ştatlarının sabiq prezidenti Donald Trump Ağ Evin hazırki rəhbəri Joe Biden'ı məhkəmə ilə hədələyib. Trump Texasda tərəfdarları qarşısında çıxışı zamanı söz verib ki, Konqres yenidən respublikaçıların nəzarətinə keçən kimi Biden'ə qarşı korrupsiya araşdırması başlayacaq. Eks-prezident tərəfdarlarını əyləndirməyi də unutmayıb. Birləşmiş Ştatlarda güclü qar fırtınası səbəbindən 100 mindən çox insan işıqsız qalıb. Məlumata görə fırtınanın intensivliyinin saatda 100 kilometri ötdüyü Massachusetts ştatında 113 min insanı əhatə edən elektrik enerjisi kəsilib. New Yorkda isə 600-dən çox insan işıqsız qalıb. Bəzi yerlərdə daşqınlar olub. Hazırda ona yaxın ştatda fövqəladə vəziyyət elan edilib. Qeyd edək ki, havanın əlverişsiz dəyişməsi səbəbindən Virginiyadan Maine-ə qədər uzanan ştatlarda 55 milyon insana qış havası xəbərdarlığı verilib. Türkiyə Respublikasının dövlət bayrağına hörmətsizlik edən 1985-ci il təvəllüdlü Fuad İsmayılovla bağlı sosial şəbəkələrdə görüntülər yayılıb. Məsələ ilə bağlı təxirəsalınmaz əməliyyat axtarış tədbirləri həyata keçirilib və həmin şəxs polis tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə o ilkin izahatında əməlinə etiraf edib. Hazırda müvafiq araşdırmalar davam etdirilir. Sumqayıtda istifadə edilmiş geyimlərin toplanması üçün şəhərin müxtəlif yerlərində xüsusi qutular yerləşdirilib. Əməkdaşlarımız kiçik evci formasında olan qutuların təyinatı ilə maraqlanıb. İstifadəyə yararsız geyimlər təkrar emala göndəriləcək. Sumqayıtın bir çox yerlərində yol kənarında bu cür qutular yerləşdirilib. Onlar istifadə olunmuş geyimləri atmaq üçün nəzərdə tutulub. Evciklərə oxşayan bu sarı qutulara yol kənarlarında insanların daha sıx yaşadığı binaların qarşısında rast gəlmək olar. Qapısı kilidlidir və içindəkiləri görmək mümkün deyil. Görünür, ehtiyacı olanlar qutudan istədiyi əşyanı götürə bilməsinlər deyə. Bu qutular nəzərdə tutulub ki, belə deyək də, geyim istifadə olunan geyimləri gəlib ata bilərsiniz bu qutuya. Yəni, bu sadəcə bilmirik hara gedir. Əslində, bu belə olmalı deyil. Əslində, belə deyək də, bu qutunu qoyurlarsa, geyimləri qoyurlarsa,
bunu belə deyək də, digər şəxslər götürməlidir. İşləmiş paltarlar üçün nəzərdə tutulub, evdə lazım olmayan istifadə eləmişik, məsələn, daha lazım deyil, ayaqqabıdır, paltardır, nədirsə də. Sonra yəqin ki, xeyriyyə məqsədi ilə hara lazım olur, orada istifadə eləyirlər. Sakinlər qutuların nə üçün nəzərdə tutulduğundan xəbərdar olsalar da, əşyaların hara aparıldığını bilmirlər. Məqsədimiz də elə bunu öyrənmək idi. Bunun üçün üst tutduq Sumqayıt şəhər icra hakimiyyətinə. Bildirildi ki, tullantılar təkrar emal olunur. Geyim əşyalarında tullantı zamanı həm ekolojiya müəyyən bir zərəri olur çürümə prosesində. Bu təkcə ekoloji bir layihə deyil, qeyd etdiyim kimi həmin özəl müəssisə burada həm də iqtisadi maraqları var, təbii ki, təkrar emal baxımından. Bu da şəhərimizdə qeyd etdiyim kimi həm tullantıların həcminin azalmasına gətirib çıxarır və burada nəticə etibarilə təmizlik departamenti tutaq ki, zibillər məişət tullantılarını daşıyanda daha az məişət tullantılarını daşıyırlar. İcra hakimiyyətinin rəsmisi onu da əlavə etdi ki, bu pilot layihəni Türkiyə şirkətlərinin biri ilə həyata keçirirlər və tullantılar emal olunmaq üçün ora aparılır. Gələcəkdə Sumqayıtda da belə müəssisənin tikilməsi nəzərdə tutulur. Elmira Seyfəddin qızı Sərxan Daşdəmirov, İTV Xəbər. Gənclər və İdman Nazirliyi tərəfindən Gənclər Həftəsi çərçivəsində əmək yarmarkası formatında karyera sərgisi təşkil olunub. Ölkəmizdə fəaliyyət göstərən 15-dən çox aparıcı şirkət ümumilikdə 520-dən çox vakansiya təklif edib. Universitet tələbələri və məzunlar gün ərzində davam edəcək sərgidə karyera qurmaq üçün imkan qazanacaqlar. Xatırladaq ki, sərgi fevralın 2-sinə dək davam edəcək. İkinci kurs tələbəsiyəm və bu günləri burada bu şirkətlərin bizə təqdim elədiyi təcrübə proqramlarında iştirak eləmək üçün gəlmişəm. Öz CV-lərimi bir çox şirkətlərə verdim. Onlar hər biri, əgər təcrübə olacaqsa, bu barədə bizə məlumat verəcəklərinə söz verdilər. 25 il əvvəl bildiyiniz kimi Ulu Öndər tərəfindən 2 fevral Azərbaycan Gənclərin günü kimi təsis edilmişdir. Bu, Azərbaycan tarixini ümumiyyətlə, Gənclər siyasət tarixinin başlanğıcı kimi də bunu qiymətləndirmək olar. Gənclər gününə həsr olunmuş əmək yarmarkası keçirdik. Əmək yarmarkası artıq uzun illərdir ki, nazirlik tərəfindən keçirilir. Su ilə də biz bunu məzun zamanı, yəni məzun gününə ərəfəsində də keçirdik ki, məzunlar o zaman özlərinə iş tapsınlar. Bu saatlıq bu qədər. Sağ olun, salamat qalın.